Azərbaycanda dəniz nəqliyyatı sahəsində məsuliyyətin artırılmasında Dövlət Dəniz Administrasiyasına dəstək adlı twinning layihəsinə yekun vurulub. Yekun tədbirdə Azərbaycanın bu sahədə əldə etdiyi uğurlardan danışılıb. Dənizdə insan həyatının mühafizəsinə dair beynəlxalq konvensiyaya uyğun olaraq Xəzəryan ölkələr arasında ilk dəfə Azərbaycanda uzaq məsafədən tanınma və izləmə milli mərkəzi yaradılıb. Bu barədə konfrans iştirakçılarına mərkəzlə tanışlıq zamanı məlumat verildi. Konfransda bildirildi ki, ölkəmiz Avropa İttifaqının dəniz nəqliyyatı sahəsindəki təcrübəsini yaxından öyrənir və öz fəaliyyətində tətbiq edir. Dövlət Dəniz Administrasiyasının rəis müavini Şahlar Məmmədov bildirdi ki, qurumun icra etdiyi Azərbaycan Respublikasında dəniz nəqliyyatı sahəsində məsuliyyətin artırılmasında Dövlət Dəniz Administrasiyasına dəstək adlı twinning layihəsi bu baxımdan çox önəmlidir və administrasiyanın potensialını gücləndirməyə xidmət edəcək. Layihə dəniz nəqliyyatı sahəsi üzrə milli qanunvericiliyin beynəlxalq standartlara uyğunlaşdırılması istiqamətində atılan mühüm addımlardandır. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri səfir Kristutis Yankauskas dedi ki, bütün sahələrdə olduğu kimi Avropa İttifaqının Azərbaycanla dənizçilik istiqamətində də ciddi əməkdaşlığı edir. Səfir beynəlxalq dəniz təşkilatının üzv dövlətlərinin audit skeminə əsasən keçirilən audit yoxlamasına hazırlıq prosesində twinning layihəsinin əhəmiyyətli rolu olduğunu bildirdi. Yoxlamanın nəticələrinin beynəlxalq qurumlar tərəfindən də yüksək qiymətləndirildiyini qeyd etdi. Vurğuladı ki, hazırda yekun iclası keçirilən twinning layihənin reallaşması da Dövlət Dəniz Administrasiyasının təşəbbüsü ilə baş tutub. Bu, ikinci twinning layihəsidir və təcrübələrin öyrənilməsi üçün ən gözəl vasitədir. Mərkəzlə tanışlıq da məndə xoş hisslər yaratdı. Görünür ki, Azərbaycanın dəniz nəqliyyatçıları bu layihələrdən yetərincə yaralanıblar və bütün nəqliyyat növlərinin təhlükəsizliyi və mühafizəsi sahəsində son yenilikləri öyrənməkdə maraqlıdırlar. Twinning layihələr təkcə təcrübə öyrənmək deyil, həm də dostluq, qonşuluq münasibətlərinin yaranması üçün yaxşı fürsətdir. Konfransda çıxış edən Dövlət Dəniz Administrasiyasının rəsmiləri və beynəlxalq ekspertlər də qabaqcıl ölkələrin dəniz nəqliyyatı sahəsində təcrübəsindən, bu sahədə həyata keçirilən hər bir tədbirin əhəmiyyətindən danışdılar. Sakit Ocaqlı, Fərəc Babayi, Lalə Məmmədova, Xəbərlər.